Salyanda yay məktəbi uğurla davam edir. Təhsil mütəxəssisləri və şagirdlər bu cür layihələrin olduqca vacib olduğunu vurğulayırlar. Salyanda da Yay Məktəbi layihəsi uğurla davam edir. Yay məktəbinə 1-ci sinfdən 10-cu sinifə qədər könüllü olaraq 3000-ə yaxın şagird qoşulub. Burada şagirdlərə ənənəvi dərslərdən başqa innovativ metodlar da aşılanır. Salyan şəhər Əli Yağa Kürçaylı adına 7 saylı texniki təmayüllü məktəb-liseydə STEAM dərsləri də keçirilir. Bu dərslərin özəlliyi texnologiya, riyaziyyat, incəsənət və başqa elmlərin bir-birinə inteqrasiyasıdır. Burada həmçinin şagirdlər müntəzəm olaraq ekskursiyaya aparılır, onlara müxtəlif istiqamətlərdə biliklər aşılanır. Yay məktəbinin istiqamətlərindən biri də vətənpərvərlik tərbiyəsidir. Biz bu gün şagirdlərimizlə birlikdə şəhidlərin xatirəsinə hörmət olaraq məktəbimizin şəhidi Kəmr안 Quliyevin ev muzeyinə getməyə hazırlaşıırıq. Bu şagirdləri şəhidlərin ruhuna hörmət etməyə, onları vətənimizi sevməyə Bir də həyrolandırır. Şəhər 2 saylı Tamurta məktəbdə də yay məktəbi uğurla həyata keçirilir. Müxtəlif fənnlərin müəllimləri müntəzəm olaraq şagirdlərlə birlikdə tədrisdə olan yerlikləri aradan götürmək üçün çalışırlar. Analoji fikirləri Arbatankənd Tamurta məktəbi haqqında da demək mümkündür. Burada məktəblərlə müxtəlif oyunlar da oynanılır ki, bu da şagirdlərin asudə vaxtlarının səmərəli keçməsi ilə nəticələnir. Müəllimlərimiz əllərindən gəldiycə əyləncəli və oyun oynayaraq bizə dərs keçirlər və bizim də dərslərimizə qarşı həvəsimiz daha çox olur. Sarıvan kənd təmir məktəbi də yay məktəbinə qoşulan tədris müəssisələrindən biridir. Burada ənənəvi və innovativ təhsildən başqa, Təhsil Nazirliyinin digər layihəsi olan peşəyönümlülük üzrə də dərslər keçirilir. Belə ki, Sarıvan məktəblərinə boş vaxtlarında dərzilik sənətinin sirrləri öyrədilir. Bu da dərzilik peşəssi üzrə yüksək kadr hazırlığına xidmət edir. Sarıvan kənd təmir məktəbində tarix dərslərinə də xüsusi önəm verilir. 44 günlük zəfər tariximizin müharibənin iştirakçılarının, şəhərlərimizin, qazilərimizin, vətən müharibəsi qəhrəmanları haqqında şagirdlərə ətraflı məlumat verilməsində bu layihənin müstəsna rolu vardır. Bu baxımdan mən şəxsən, bir məllik kimi öz adımla bütün müəllimlərimiz adından dövlətimizə özlərinin təşəkkürümü bildirirəm. Yay məktəbində bizə müəllimlərimizlə əlavə qalmaq həm də bizə çox xoş oldu ki, biz müəllimlərimiz dərs ilindən əlavədə biz onlarla vaxt keçiririk. Sinif yoldaşlarımızdan bir yerdə oluruq. Xatıradaq ki, iyunun 30-unadək davam edəcək yay məktəbinə ümumi təhsil məsələlərinin 1-10-cu sinif şagirdləri ödənişsiz və könüllü əsaslarla qoşulublar. Yay məktəbi şagirdlərin zəruri biliy və bacarıqlarının möhkəmləndirilməsi, öyrənilənlərin ümumiləşdirilməsi məqsədiylə təşkil edilib. Pərvane Əliyeva, Kürçaylı Məmmədov, Salyan